Gürcüstanda son bir sutka ərzində yeni növ koronavirusa 8 yoluxma halı qeyd alınıb. Bununla da qonşu ölkədə koronavirusa yoluxanların sayı 939 nəfərə çatıb. Hazırda 3080 nəfər karantində saxlanılır. 242 nəfər isə stasionar şəraitdə müalicə olunur. Yoluxanlardan 817 nəfər sağalıb, 15 nəfər isə vəfat edib. Ermənistanda isə son sutkada 593 nəfərdə koronavirus aşkarlanıb. Ölkədə virusa yoluxanların sayı 26658-ə yüksəlib. Pandemiyadan ölənlərin sayı daha 6 nəfər artaraq 459-a çatıb. İndiyə dək 15036 nəfər infeksiyadan sağalıb. Hazırda Ermənistanda 11010 aktiv koronavirus xəstəsi var.